Sağ ol. Bəli, bəli. Qocası da. Eyvallah. Thank you.
Ürəyinizə sağlıq, sağlıq. Allah sağ olsun. Ayxan bana, bir dəqiqə, qarşı edin. Ələ xoş istəyidir. Mən bir sənə söz deyəcəm. Mən Tanrının eşqinə çaldım. Mən xarş edirəm. Çalınırsınız, yaxşı edin. Baba danışır, hə? Danışır. Doğrudan da. Mənim əlimdə danışır. Çox güldü. Bu da yaxşı sözü. Mən bir vurgulamaq istəyirəm. Buyurun. Bax, sizlər bizim Azərbaycanın mənəlidirlərsiniz. Onun daşıcılarısınız. Bugünkü ifa bizim keçmişimizin, qədimliyimizin, Azərbaycanın bir etnos olaraq xalqlığından, onun mədəniyyətindən bugünkü gündə gətirib bir insan kimi bizə çatdırmalımız, Azərbaycan xalqına çatdırmalımız böyük bir sərvətdir. Mən belə zənn edirəm ki, mən belə zənn edirəm ki, İqbal mənim, mən sizə müraciət edirəm. Qardaşım oğlu kimi yox, indi bir rəsmi bir şirkətin bir prezidenti sədri kimi. Təbii ki, bugünkü gündə dövlətimizdə, ölkəmizdə çox iqtisadi, sosial inkişaflar çox gedir. Proqramlar hamısı yerindədir. Amma dövlətimizin başçısı, cənab prezident hər şeydə belə deyək ki, görə də bilməz. Onun vaxtı çatmaz ona, onu ona çatdırmaq lazımdır. Eyni zamanda bizim mənəvi dəyərlərimizin, musiqimizin, mədəniyyətimizin belə deyək də mələyi, aparıcısı, Mehriban xanım, onları bəlkə də hamısını çatdıra bilməz. Mən xahiş edirəm sizdən bu insanları, bu böyük sənətkarı, bu ikini, indi belə deyək də gec də olsa Vamiq müəllim Fəxri adı layiq oldu. Amma İlxan müəllim həqiqətən müəllimlərin müəllimidir və Azərbaycanın musiqi mədəniyyətini bütövlükdə Azərbaycan mənəviyyətinin başlıcı bir atributudur. Ona eşq olsun. Eşq olsun. Azərbaycan xalqına eşq olsun.